Drone komandası 1992-ci ildə yarandı və həmin dövrdə Respublikada peşəkar klublar yox idi. Çünki o dövr elə bir dövr idi ki, bütün klublar hansısa idarə müəssisənin, hansısa zavodun yaxud savxozun nəzdində fəaliyyət göstərirdi. Və ilk dəfə olaraq drone klubu peşəkar klub kimi qeydiyyatdan keçdi. Eyni zamanda həmin dövrdə klubun yaradıcısı və prezidenti olan Vidadi Əhmədov Respublika futbolunda ilk dəfə olaraq klubu maliyyələşdirən ilk klub prezidenti kimi rəsmən adı Azərbaycan futbol tarixində qeyd olundu. 1993-cü ildə klubun farm komandası yaradıldı ki, Turan 2 komandası birinci dəstəsi çıxış edildi. Bu da Respublikada ilk dəfə belə bir addım idi. 1993-cü ildə Turan komandası ilə bağlı bir çox nəticələr var ki, bugünə qədər də həmin rekord nəticələr demək olar ki, təkrar olunmamışdır. 1106 dəqiqə komandamızın qapısı Nizami Sadıqov öz qapısını toxunulmaz saxlayaraq böyük bir rekorda imza atmış oldu. 93-cü ildə Turan komandası səfər oyunlarında bir dənə də olsun məğlubiyyətə uğramadı. Eyni zamanda yenə 93-cü ildə səfər oyunlarında öz qapısından bir dənə də olsun top buraxmadı. Komanda 93-94-cü il mövsümünün nəticəsinə görə Azərbaycan çempionu oldu və deməli, Azərbaycan çempionu kimi UEFA Kubokunda Azərbaycanı ilk dəfə təmsil edən komanda yenə məhz Turan komandası oldu. Bundan sonra 2001-ci ildə Nazir Şensoyu ölkəyə dəvət etməklə ilk əcnəbi mütəxəssisin imkanlarından istifadə edən klub yenə məhz Turan komandasıdır. 2001-ci ilin mart ayının 3-də Nizami Sadıqov Dinamo Bakılı komandasının qapısına vurduğu qolla 21-ci əsrin ilk qolunun müəllifinə çevrildi. 2001-ci ildə Turan klubunda mətbuat xidməti fəaliyyətə başladı ki, bu da Respublika futbolunda ilk dəfə idi ki, məhz mətbuat xidməti Turan klubunda yaradıldı və onun ilk mətbuat katibi də Rasim Əliyev oldu. 15-12-ci ay 2001-ci ildə Nizami Sadıqov Mərkəzi Ordu İdman Klubu ilə oyunda öz qapısını toxunulmaz saxlamaqla ilk dəfə olaraq 100 oyunda qapısını toxunulmaz saxlayan qapıcı oldu. Ümid varam ki, gələcəkdə məsələn, əvvəllər istəyir çempionatlar Liviyaşına da klub olduğu kimi çox inanıram ki, Azərbaycanda da gələcəkdə belə klublar təsis olunacaq və Nizami Sadıqovun adına klub yaradılacaq və demək istəyirəm ki, hazırda 4 qapıcı 100-dən çox deməli, öz qapısını toxunulmaz saxlamaq səddini keçmişdir. Başqa bir seriyanı nəzərinizə çatdırım. Deməli, 1993-cü il 16 oktyabrda, demək 1997-ci il noyabrın 22-sinə qədər olan müddətdə Turan komandası 157 oyun ev oyunlarında demək məğlub edilməzlik seriyasını davam etdirib ki, bu da deməli, Azərbaycan rekordu, eyni zamanda həmin rekord dünya rekordları sırasında da öz yerini tapmışdır. Bundan başqa Nizami Sadıqov 18 qola imza atmışdır. Bu rekordla da yenə o öz sözünü demək olar ki, demişdir.